İmam Hüseyn'in adından bu şeiri deyirəm sizə. Deyir, fərata özüm eytina etmirəm. O qoy şimrə qalsın ki, mən kövsərəm. O nəhr olsa, mən nəhridən bərtərəm. Küsüb əsxər ondan, onu içmərəm. Ataşdan odlandı, sinəmdə oxlandı. Yerin sal qoy yatsın, yaralı tərlandı. Deyirlər, o tərəfdən xanım Zeynəb çağırdı qardaşını, qardaşı gəldi. Dedi, qardaş, canım sənə fəda, bir söz demək istəyirəm, qalmışam, necə deyim, bacı, nə olub? Dedi, bu uşaqların hamısını sakit eləyə bilirəm, bir tər başa sala bilirəm ki, susuzluqdur, bilirəm, dözün. Amma sənin bu 6 aylıq balavı başa sala bilmirəm, deyə bilmirəm, götür bu balavı. Hər mələ tutmuşdu bəhanə. Bir süper ok koydu kemanına. Ömer sert baktı Hərmələyə, dedi, Hərmələ niye dayanmısan? Dedi, neyim? Dedi, vur da. Dedi, hansını vurum, atasını yoksa balasını? Dedi, görmürsən balasının ağ boğazı görsənir. Qanad açdı peykam, boğazından gülsündür. Əbəlfəzi yıxan ox gəlib Əli Əsxərə deysə nə olar? Bələydə çırpındı. Balam lay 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 lay, gülüm lay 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 lay, balam lay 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 lay. Bir çıxdı bayra, gördü uşaq qanına qəltan olub. Ana neyniyər, ana neyniyər, gəlib uşağı birinci götürər, düzdür. Amma deyir, uşağı götürmədi. Gəldi, diyandı Hüseynin qabağında, dedi, Hüseyn, Hüseyn, ay Hüseyn, nə olar, başını qaldır yuxarı, səni and verirəm qabırğası sınan anon Zəhraya. Üzü qara eləmə məni Zəhranın yanında. Mənim canım, balamın canı sənə qurban olsun. Zəhrini pekanı yapıştım, yarasından çektim, yaradan qandaşdı, gülümsündü o. Gördülər, rübab koyup sinəsini balasının bastırılan torpağın üstüne, deyir, bala Əli Əsxər. Ahir sözümdü, İmam-ı Zaman məni bağışla. Əli Əsxər, qalx yerdən, Fəratın yolu açılıb, gəl sənə su verim. Lay lay, balam lay lay, lay lay, gülüm lay lay, lay lay. Çıxmadı səs ay parəsin, ətra calab qayyarəsin. Kəbə kimi sinəmə bastı, oğlumun öpdüm yarəsin.